Bugün xanımlarımıza vaginoplastika, ön-arxa kolposcopiya əməliyyatı barəsində məlumat vermək istərdim. Xanımlarımıza zaman keçdikcə, hamiləliklər, doğuşlar, artıq çəki və yaxud da hər hansı bir səbəbdən uşaqlıq yolu divarlarının boşalması, sallanması meydana çıxır. Nəticədə xanımlarda CD qaçırma, aralıq nahiyəsində diskomfort, cinsi əlaqə zamanı diskomfort, ağrı, cinsi istəksizlik kimi problemlərin meydana çıxmasına səbəb olur. Vaginoplastika əməliyyatı vasitəsilə xanımlarımız bu problemlərindən, həm sosial problemlərindən, həm də onların ümumi psixologiyasından narahatçılıq törədən, CD qaçırma kimi problemlərindən qurtula bilirlər.